onları aşağılamaq, onları yalanını çıxarmaq, onları qızartmaq, bu yaxşı hal deyil, mən bunu belə düşünürəm, amma adam hərdən məcbur olur. Adam hərdən məcbur. Bax, indi vaxt siz deyirsiniz ki, üzüzmə, qalma-qalla deyir, gəlmək bu yaxşı, belə deyirlər, sizdən böyük qalma-qallar eləyən olub Azərbaycan televizyonda. Stola təpik, akşi, stollara təpik vurmaq sizdə, sən də konkretlərində də yox. Ondan sonra... Aparıcı bəlkə də Azərbaycanda əsəb adam yoxdur. Aparıcı üstündə cümbaq səndə. Qulaq asdı, sözümü kəsmə də qardaş. Mənim kimi bəlkə də bu şov biznesi demirəm, bəlkə Azərbaycanda əsəbi bir adam yoxdur. Nə deyək, əsəbi biz üçün dağla stol təpik vurmaq. Sözümü kəsirsən, qulaq asdı. Belə deyirsən, sonra stol təpikləyirəm. Allah rəbəsi, zarafat edir. Ümumiyyətlə, əzizim, qızıqlandırma başqa şeydir. Əsəblik gətirilən, söz danışılıb, qızıqlandırılan insana mən əsəbləşirəm. Ancaq mən əsəbdən də çox mülayim adamam. Hə, mən onu bilirəm. Səmmiyyətim də gözəldir. Mən tanıyanlar bilir ki, mən uşaqla uşaq böyüyəm. Mən heç vaxt istəmirəm ki, nəsə düşmənçiliyi elədiyim adamla da münasibətlərim pozulmasın, başa düşəmmi? Ancaq o qarşımda duran axmaq başa düşmür ki, bugün hamımız ölüb gedirik. Bir gün varıq, sabah yoxuq. Niyə görə mərdim azarlıq eləyək? Mən də gedib başqa şey eləyə bilərəm. Onlar da mənə nəsə başqa şey eləyə bilərəm. Mən nə demək istəyirəm ki, Musa, quzu kəsim sənə. Yəni, sən bugün deyə bilməzsən ki, mən heç vaxt qalmaq eləməmişəm. İnsan hərdən, bax, söz, danışmaq, nitq, bax, təranədən o yaxşıdır. Təranə özünü müdafiə eləyə bilir. Bu belə olmalıdır. Heç kimin ixtiyar. Bax, Musa, təsəvvürlə ki, sən də mənə deyə bilərsən də nəsə. Sən də mənə elə söz deyə bilərsən ki, mən də özümdən çıxa bilərəm. Mən də sənin üstünə hücum eləyə bilərəm. Mənim ayağım yoxdur ki, mən də stola təpik vururum, stəkan sındırım. Düzdür, taşaq burada, sən mənə vur. Mən sənə niyə lazımdır? Biz necə biz bir-birimizi bir abur eləyərik? Düzdür, qurma olur. Sözlər olmalısın. O tərəfdən də ki, usta olmalısın. Qulaq asın bizə üstü, mənə məcburam qışqırım sözə, qulaq asın mənə. Sən Cəlil Məmmədquluzadə eşitmişsən, orta məktəb. Allah rəhmət eləsin.